Siz xəbərlərə 100% təbi, doğma çay, Azərçayın baş sponsorluğu ilə baxırsınız. Hər birinizi salamlayıram, xoş gördük, dəyərli izləyicilər. Ermənistan baş naziri Nikol Paşinyan parlamentin sırağa günkü iclasında maraqlı bir etirafda bulundu. Paşinyan dedi ki, beynəlxalq ictimaiyyət İrəvana Qarabağın statusu məsələsində blankı biraz aşağı salmağa təşrif eləyir. Əks halda onun köməyinə heç bir ümid bəsləməməli idi. Həmçinin qeyd elədi ki, beynəlxalq birlik Azərbaycanın ərazi bütövlüyünü tanımayan yeganə ölçə kimi Ermənistanın bununla həm özünə, həm də Qarabağa böyük təhlükə yaratdığı barədə xəbərdarlaşdı gedir. Yeni söhbət yeni müharibə xəbərdarlığından gedir. Çünki Azərbaycanın konkret qırmızı xətləri var və onları tapdamağa Bakı heç kimə imkan verməyəcək. Qərbdə də, Rusiyada da bunu bilirlər. Ən əvvəlsə kapitulyant ölkə həmin zizgiləri nəzərə almalı və yeni status-kuvonun diktəsi ilə Bakının irəli sürdüyü beş məlum baza prinsip əsasında sülh müqaviləsinin imzalanması prosesində nəhayət realist və konstruktiv mövqe tutmalıdır. Öz də bacardığıca tez Ona görə ki, zaman limitsiz deyil və Yerevan onsuz da boşuna çox vaxt itirib. İlç baxışda Ermənistanın rəhbərliyi artıq bu yöndə çövrə addımlar atmağa başlayıb. Azərbaycan və Ermənistan xarici işlər nazirləri rəhbərləri arasında birbaşa telefon danışığı buna misal ola bilər. Ancaq bu əlbəttə ki, yetərincə uzun bir yolun yalnız başlanğıcıdır. Çünki İrəvan ölkəmizə qarşı ərazi iddiasında olmadığını bəyan eləsə də, praktikada yenə də dırnaqla sarsıq Ermənlilər üçün hamsa status, dəlükəsizlik şərti irəli sürür, zəmanət tələb eləyir. Belə görünür ki, qarşı tərəf Azərbaycan daxilində müəyyən bir siyasi statusa ümid eləyir. Rəsmi Bakının mövqeyi isə çoxdan ortadadır. Varada Paşinyanın status məsələsində blankı aşağı salmaq söhbəti Qarabağ anklavındakı separatçı kriminal ünsürləri ciddi şəkildə təlaşlandırıb. Növbəti dəfə Harada kimin ələsində olduğunu və kimin hesabına salamat qaldığını unudan separatçı başı Arayqarudunyan öz aləmində Ermənistan baş nazirinə etirazını bildirməklə yanaşı Azərbaycan dövlətinə həqaret edib. Belə ki, Arutyunyan parlament qüvvələrinin iştiraki ilə aprelin 13-də keçirdiyi təcili iclasda deyib. Stat. Biz de yurisaqın tanınmasına can atmaqla de facto müstəqilliyimizə davam eləməliyik. Seçimlərimiz arasında müstəqil qalmaq, Ermənistanla birləşmə, hansı ki, az ehtimaldır, var. Bu Rusiyanın birbaşa şaquli formatda münasibətləri də ola bilər. Göründüyü kimi separatçı anklavda bəd ayaqda Rusiyaya birləşmək də mümkün sayılırlar. Bəs nə oldu? 30 il öz müqəddəratını təyin etmə haqqından dəm vurub. Dünyanın baş beyinini aparanı görəsən kim idi? Diqqət edildi yəqin. Bütün hallarda anklavın Azərbaycanın tərkibində mövcudluğu istisna olunur. Təsadüf deyil cəraəti Artuqiyan Rusiya sülhəramlı qüvvələrinin Qarabağə həmrəklik gəldiyini də iddia eliyib. Artsax hakimiyyəti xalqların öz müqəddərərini təyin etmək hüququ çərçivəsində mübarizəni davam etdirəcək. Həmçinin Rusiya sülhəramlarının iştirakına paralel olaraq hökumət öz təhlükəsizlik mexanizmlərinin effektivliyini artırmaq üçün fəaliyyətini davam etdirəcək, deyə arayx sarsaxlıyıb. Yəni ki, üstəlik orduları da olacaqmış. Əlbəttə ki, bunların hamısı xam xəyallar, bioloji ölümün son simptomlarıdır. Birincisi ona görə ki, Qarabağdakı əl boyda erməni anklavi Rusiyanın həmsərhəd Osetiya, Abxaziya və ya Donbas da deyil. Özbaşına zətf heç deyil. Separatçı anklavın xarici aləmə çıxışı da Azərbaycan ərazisindən, bizim torpaqlardan da. Heç nə yox. Oksigen qranını müvəqqəti bağlamağımız yetər ki, anındaca boğulsunlar. İkincisi Erdoğanın və Putinin imza attıqları Şuşa və Moskva bəyanamələri var. Bu dövlərlər Rusiyanın Erməni separatizminə Azərbaycan konstitusiyası əleyhinə hər hansı dəstək vermək məsələsində əl qolunu bağlayır. Bu aqdəd kifayət qədər konkret bəndləri kimi ətraflı demişik. Ayrı sözlə Bakının separatçılarla bağlı qırmızı xətti Kremlədə də dəqiqliklə bəllidir. Əksalda Azərbaycan heç kimdən soruşmadan dərhal antiterror əməliyatına başlayacaq və Qarabağın yerdə qalan hissəsini də silahlı cinayətçilərdən təmizləyəcək. Arayıqları ya məhv ediləcək, ya da qandallanıb Bakıya gətiriləcək. Hələlər isə qoy evçi-yerçi oyununu oynasınlar. Keçirəyim ki, uzağı 2-i arayı kartunyanın özünün saxta prezident səlahiyyətləri bitəcək. Sözü yox ki, Azərbaycan bir daha öz ərazisində separatçıların seçki tamaşasına imkan verməyəcək. Buna cəhd edilməsi isə yenə anti-terror əməliyyatı üçün ciddi əsas yaratmış olacaq. Separatçılar unutmasınlar, onlar bütünlüklüyünə Azərbaycan ordusunun o sırada say sürətinə artan istənilən hərbi tapşırığı yerinə yetirməyə qadir komando qüvvələrinin tam nəzarətində və əhadəsindədirlər. Erməni quldurları heç kim o nədən arxasında gizləndikləri Rusiya əlbçiləri belə xilas oluya bilməyəcək. Odur ki, onlar əsəblərimizlə oynamaq əvəzinə Azərbaycan prezidenti İlham Əliyevin bir neçə gün öncə xəbərdarlıq elədiyi kimi nə qədər tez ağla gəlib Azərbaycanın bayrağı altına getsələr, bir o qədər özləri üçün yaxşı olar. Nəticə qaldı. Rusiya sülh məramlarının guya bölgəyə əbədi gəlməsinə bunu əlbəttə ki, nə it yenə qoyulmayan araiq, nə də onun bandası səlləyir. Heç Ermənistan və onun rəhbərliyi də belə məsələlərdə söz sahibliyinə malik deyil. Yalnız Bakı icazə verərsə və rus hərbiçiləri özlərini yaxşı apararsa, 2025-ci ildən sonra Qarabağda daha 1-2 il qala bilərlər. Çünki Qarabağ Azərbaycandır və qoşa nida işarəsi. Hörmətli izləyicilər, Siyasi və hüquqi strateji araşdırmalar mərkəzinin rəhbəri Xəyal Bəşirovun fikrincə, Paşinyanın ziddiyyətli açıqlamaları təsirsiz olur. Ermənistanın müstəqilliyindən bəri bütün siyasəti belə olub və indi də mövcud hakimiyyət oxşar xətti davam etdirir. Sadəcə 2-ci Qarabağ müharibəsi ermənlərin düşüncəsini dəyişdi. Onlar döyüş meydanında tək qaldı və gözləyirdilər ki, rus əskəri ermənlərin yerinə döyüşəcək. Təbii ki, 44 gündə erməni ordusuna müəyyən dəstək verildi, amma onların əvəzindən kənar qüvvələr müharibədə iştirak etmədi. Ermənistan həmçinin kollektiv təhlükəsizlik müqaviləsi təşkilatına da böyük ümidlər bəsləyirdi. Bu təşkilatın da kömək olmadı. Çünki həmin struktura üzv ölkələrin Azərbaycanla yaxşı əlaqələri var və prosesə qarışmırdılar. Ondan sonra ermənilər bu qurumdan əllərini üzdülər. Bu təşkilat Rusiyanın təşəbbüsü ilə yaradılıb və dünyanın indi onun üzərinə getdiyi vaxtda Ermənistan hadisələri dəyərləndirə bilmir. Paşinyan yüksə ERÜD siyasəti olmayan siyasətçidir və proseslərin hansı istiqamətdə cərayan eləyəcəyini təxmin eləyə bilmir. Amma əmin olsalar ki, Rusiya bu müharibədən çox pis şəkildə məğlub ayrılacaq, o zaman kollektiv təhlükəsizlik müqaviləsi təşkilatından çıxmaqla bağlı mərhələli addımlar atmağa başlayacaqlar. Üstəgəl Ermənistan bu təşkilatda uğursuz fəaliyyət göstərməkdədir. İrəvan sədirlik dövründə ümid eliyirdi ki, Azərbaycan əleyhinə hamsa qərarların qəbul olunması mümkündür. Bu da baş vermədi. Ermənistanda keçirilən sorğuya gəlincə onun obyektivliyinə tam inanmaq olmaz. Yəqin ki, iqtidarın bir texnologiyasıdır. Sadizə Paşinyan hakimiyyəti Brüssel görüşündən sonra anladı ki, indi nə qəlbdənlər Rusiyada onun arzuları gecəkləşməyəcək. Yeganə çıxış yolu sülh müqaviləsi imzalamaqdır. Baş nazirin son etirafları Ermənistan hökumətinin beynəlxalq reallığı qəbul etdiyini təsdiqləyir. İrvan KTM-dən Moskva-dan ha-bələ böyük qardaş kimi baxdığı Fransadan heç bir nəticə ala bilmədiyini görür. Hakimiyyət erməni xalqına mesaj verir ki, bizim Rusiyanın bağlarımızın qalmasının əhəmiyyəti yoxdur. Onsuz da müdafiə etmirlər. Niyə onlara bundan sonra güvənməliyik? Statın sonu. Videonun sonuna qədər izlədiyiniz üçün hər birinizə ayrı-ayrılıqda təşəkkür edirəm. Bu cür videoların davamı üçün isə kanalımıza abunə olun və bildiriş düyməsini aktiv eləyin. Növbəti videomuzda yenidən görüşmək ümidi ilə hər halyik. Xəbərləri 100% təbii, doğma çay, Azər çay təqdim etdi.